Həkim spirtadıyız. Bəli. O dört böyürlər bu orasını bile ilgilenmen de yaş neyse. Həkim, sizin evzi qrup qutardırsa, indi icazə verin mən biraz bunu iğnəliyim. Talih dərk qorxduğu üçün sağlıq keçirdim. Ona ağır şey qaldırmaq, stres, əsəb keçirtmək olmaz. Bir də ona ürək istədiyi tür şeylər verib, ona yaxşı qulluq eləmək lazımdır. Başa düşmədim həkim, necə ki? Az nətər yanı necə ki? Eynən hamilə qadınlara nətər qulluq eləyirlər. Balama da heylə qulluq eləmək lazımdır da, nə? Siz su gətirin, Talih Bey dərmanlarını içsin. Ayana öldüm ayana. Ayana ben niye böyle var doğdun ayana. Halal olsun həkim sizə, halal olsun. O sarlı söhbətim qəşəng fikirləşdi. Həkim siz benim sarlıq olduğumu deməklə məni palajeniyadan çıxartdınız. Çok bagat fikirləşdiniz, babat fikirləşdiniz. Mən babat fikirləşmədim, siz babat sarlıq olmuşsunuz. Sarlı olmuş ha. Maya Hanım, ben sizin derdinizden deli divaneyim. Maya Hanım, Sılat Kayamaya. Benimle evlenersiniz mi? Buna biraz vaxt verir ha, Abbas. Biraz böyle gözlənilməz oldu değil mi üçün? Həm də mən bilmirəm evdəkilər mənə sən verəcək ya yox. Hansılar sen ne ağzına gelen danışsan? Ne danışsan? Ne evlenme? Biz məşq edirik. Ben Maya'ya sevgimi diyeceğim. Sen ne danışırsan? Mən də məşq edirəm də, mən Mayanın əvəzində məşq edirəm. Sen derinliğe gidirsən axı. Hasan, Sen derinliğe Hansı gidirsən. var? Sən dur qıraqda. Başla məndən məşq elə Abbas. Abbas, təsəvvür elə ki, mən Mayayam. Maya Hanım. Sılat Kayamaya. Gündən önce Maya Hanım, ben sizi görəndə əriyirəm. Ben sizi sevirəm Maya Hanım. Benimle evlenersiniz mi? Ay Maya. Abbas! Ben yokum diye sevdiğim kıza eşk yollayırsan ne? Bırak sen! Emin öldürdün ki. başlıq xanadır sən. İyi ya. Hem məşq edirik, ne sevgi ilanı. Nedense Maya ile sevgimi dezim məşq edirdik. Kumur senden ötürü eşk atraksiyonudur. Eşk yollarında yer tapmışsın. Sen de çiş. Hadi mən səncə eşq atraksiyonu ya. Çok olsunuz ha. Dur. Ana ayaqlarına qaldı. Məcbur küçüğü görürsən. Ben təmiz adamam. Can, Biraz qorxsun. Can Aybala, senin başınadır. Sana ne oldu? Sen bugüne düştün kadın. Ala bu zoğal mürəbbəsiyle çayı iç. Qadan alım, xəstəliyə zada yaxşı kömək eləyir. İç başına dön, gör isti döyül ki. Yox, çiləs dilə. Hə, onda dayan. Qoy bunu mən içim. Mən isti çay içə bilmirəm, başına dön. Ay gelin. Bala, niye durup bu arvadından yarmamış oğluma bir sikan çay getirmirsən? Hə, mən qulluq eləyim, o da gedib obasına paltar alsın, hə? Deyib, nə idi onun adı? Mən nə bilim onun adı nədir? Ayarsın, mən o xanımı tanımıram. Mayanı deyir. Mövzun dəyiş, ayağını, mövzun dəyiş. Deməli Talih 7. sinifdə oxuyanda elə yaxşı oxuyurdu dərslərin hamısından 5 alırdı. Ama Maraqlı mövzudur. Hətta sonra el oldu ki bu kətdə qəşək kızlar var da. Balam başladı onlarla belə sevişmeye, dalma düşmeye kızlarım. İnanırsan önləri bazardaydım, bir kız çıktı böyle karşılaştık begafıl. Na? Oy der xala ayaklarının altında ölüm. O Talih'in nömrəsini vermeye bir ona zəng eləyim söyleyeyim. Hayır, niye koymuşsa gördüğüm yerde ölüm. Sağlık adamım, hasta adamım. Koy, ben yaşlıyım da, istirahat edeyim da. Stres geçirdirəm ya burada. Az durun yedim ben. Durun yedim, uzağa istirahat etmək istəyirəm. Dünən gecədə incir ağacı görmüşəm. Akşin, ben Maya sevgi sözlerini diyemiyorum. Ürəkli oldu, dostlar. Ürəkli oldu, ben deyim. Sen oradan gelin ne yapıyor? Nerede Abbas?
Nədən məhəbbətdən də? Bir tanem deli gibi severim seni ben. Özüm gibi severim seni ben. Başıma tac ederim inan seni ben. Ey sevgili canım. Allah. Ey sevgili canım, sana sevirəm sözünü demək o qədər çətindir. 9-cu mərtəbəyə piyanine qaldırmaq kimi. Eşq olsun. Ey sevgili canım, səni görəndə yerimdə donuram. Krasnodar görən maşın kimi. Aman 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 aydan. Bir tanem deli gibi severim seni ben. Özüm gibi severim seni ben. Abbas. Maya, mən də səni sevirəm. Ne? Yox, ya. Yox, mahnını yarıdan çatdınız, mən onu tamamladım da, mən də səni sevirəm. Abbas, sen bu mahnılarla ne demek istiyorsan? Allah, nə demək istəyirəm? Köməklə, şeydir, sevgi etiraf edirəm. Sevgi etrafını böyle mahnılarla eləmirlər. Buradan oxu, Zamikdən sən necə gözəlsən oxu, böyle mahnılar oxu. Sən necə də gözəlsən. Ha. Ver oradan, sən necə də gözəlsən. Sen ne kadar güzelsen, sen ne kadar güzelsen. Bunu sana her bakanda, bunu sana her bakanda. Benim bu gözlerimi değil, benim bu gözlerimi değil. Mən Bazanağı tanıyıram da. Mən bilirəm, əvvəl axırı sənə xəyanət eləməliydim. Ne ay qismət? Ha, yadınızda qalsın. Kişi başqa qadınla telefonla danışanda yaxınlaşsan ona, deyirsən ki, kimdən danışsan? O saat ayağa sıyır, özünü itirir, deyir, iş yoldaşımla. Yaxınlaşsınca, hansı iş yoldaşımla? Deyir, mövçüyaşı deyir, Mahirlə. Deyəndə ki, Mahir adında sənin iş yoldaşın var. Deyir, alo, siz kimə zəng edirsiniz, sizi məhkəməyə verəcəm, Amir bəli, nəysə bir tər vəziyyətdən çıxırıq. Mən kişiyə etibar yoxdur, sözümüz alır. Onda İsmet, sen böyle. Sen durup gelsen restorana, hem o mayanın üstünde gözün olsun, nezaret elə, hani onun üstünde olsun. Hem de hələlik bu restoranın müdürlüğü elə, mən tarixini danışmışam, narahat olma, yaxşı? Arxaya ne onlar rahat olma. Necə lazım nəzarət edəcək. Müdür, Aşkım. arxaya nə oldu? Mənlikdir. Amma sənin gözün o mayada olsun ha. Maya da mənlikdir. Sən belə elə, bir dənə çay gətir, mən bir talihlə də söhbət edeyim. Vəziyyəti başa salım. Gözlük, çay gətir. Talih, mən gedirəm restorana. Bir dənə zəhmət olsa Maya'ya zəng elə ki, nə qədər ki sən yoxsa müdür mənəm. Zəng yeftərim. Yox, qalasam, indi zəng elə də, xarş ol. Zəng elərəm də qısma. Zəng elə də, nə səsin iş var? bu dəqiqədən- Zəng elə, Maya zəng elə bir də. Zəng elə. Çay nə oldu? Alo. Yox, Sağ Maya. sən gəlirsən. Necəsən Maya? Telefondan danışıb, sonra gələrsən. Çekin. Nə sağ olun. O deyil ki şey. Yaxşı, ona mən getdim, deyərsən də. Maya, gör sənə nə deyirəm? Talih, Edim. sen kimden danışırsan? Mən kimdən danışıram? Kimden danışırsan sen?
Ha, telefon kulağımda değil. Bu da böyle iliştim. Ben iş yoldaşından danışıram. İş yoldaşından. Bəli. Hansı iş yoldaşından? Mahirlə. Sən Mahir adlı iş yoldaşın var. Abbas, Teymur, İsmail, Mahir. Mahir, Mahir yok değil mi? Yox. Elə onu dəqiqləşdirim. Mən sizə bir də söylüyorum. Xanım, siz qəşəng məhər adınız var. Mahir müəllim. Xahiş edirəm məni, sən gelib narahat eləməyəsiniz. Mən ailəli adamım, mən şey... Arzu, bana oradan dərman gətir. Yenə sancılandım, revmatizmam tutdu Arzu. Bilirsən Qumru, mən istəyirəm ki, biz bir-birimizlə bax bu sapları bir-birinə bağlı olan gilaslar kimi həmişə bir yerdə olaq da bağlı olaq. Çox sağ ol ay Teymur. Amma sən çalış ki, bu gilasların saplağı qurumamış, toyumuzu edəyək. Maya xanım, olar mı ki bir dənə foyaya keçək, sizə vacib bir sözüm var. Olar. Müəllim, çox üzr istəyirəm, rica edirəm, təvəqqə edirəm. Olar mı ki, icazə versənizmi ki, bu gilasdan 2 dənəsini götürün? Yox, olmaz. Ay, sağ ol. Bax, günah sizdə deyil. Günah mənləri ki, mən niyə səndən icazə alıram? Oldu mu sanmaz? Gilasını ye! Hə, eşidirəm Abbas, nə deyirdin mənəm? Maya xanım, heç inanırsınız, mən bilmirəm, hardan başlayayım. Hardan qutarım belə. Siz də sən yarım saxtan orta belə şey. Neymirsən ki? Yox, heç də. İnansız Maya xanım, mən indi... Abbas, bəsdir qaşındı, sözünü de. Yəni, demək, müğanlı adamam da, indi mən bir söz saf deyəcəm. Yəni, bilirsiniz Maya xanım. Maya xanım, mən demək istəyirəm ki, bax, görürsünüz bu gilası. Mən istəyirəm ki, bu gilasın saplağı üçün biz bərabər olaq. Bilirsiniz, bu gilasın içində balaca qurt da var. O qurt büyüsün, sonra ona bir ad qoydu deyil, yəni sən babaladı, ya mən babamla. Başa düşmədim, müştərilərin qabağına qurtu biraz qoyublar. Bəsən biraz qəliz danışsın, başa düşənməli. Baxın, bax, görürsünüz bu telefonum. Bu telefon çıkarttıdır. Təsəvvür edin ki, bura şadlıq saraydı. Bu çıkartdı telefonlar da qol-qora girib, daxil olurlar şadlıq sarayına və onların birimiz orada setləri tutur. Başa düşmədim. Sizin kartınız yanır? Başa düşürsən mən nə deyirəm? Prostut boyluğuna qoymusan. Nə? Onu sözü mənə deyirsiniz. Bağışlayın Maya xanım, yəni mən elə ki, bu sözü içimdə deməliydim. Prosto yəni üzə çıxartdım, ama yüzünüzə dedim. Neyse, bir de böyle küçük şeyleri de ben anlatalım, eşittin? Talih! Neysən, nə tərsən? İşte, iğne vurdurmuşam. Şimdi yaxşıyam. Talih, sən iğniyə çox umud olma. Onsuz da indi gedənlərin çoxu iğnə ilə gedir. Asaka, sen narahat olma. Seni qəbirstanlığa parkovka eləməmiş, mən ölməyəcəm. Onu ələm bilmək olmaz. Bəlkə elə səni buradan qara evakuatorla apardılar. Onun da Surgut'daki mektup fışkırsaydı, bunu buralardan fışkırdardık, yola salardık. Ay ana! Ay can, ay oğul başına dönüm ay. Ordu xan, xeyr ola balam, Ceyran başsının evine gedenden camadanı eline yere koymursan. Sənin oğlum kimi arvad saxlamır, ama öz çamadanımı əlimdə saxlayıram. Başına dönüm bala.
Bax, başına dönüm, bax bu moruq mürəbbəsi ilə bu çay iç. Xəstəliyini bıçaq pendiri kəsən kimi kəsəcək. Ala, iş qadan almış. Nətərdir? Çox qəşəkdir, qəşək. Boşuna dönüm geçdi. Ay ana, bu nə bəyək soğal mürəbbəsi, indi moruq mürəbbəsi gətirsən mənə vermişsən, özün tutsan. Mənə bir çay yat da. Sən çay neyinirsən qadan alım. Sana üzərlik yandırmaq lazım değil, üzərlik. Əzərik saat, nə boş-boş şeylər inanırsan. Dərman gətirin, iynə gətirin, çay süsün gətirin, mənim üçün dua eləyin, tutarın iyi. Nəzərlənmirsən sən. Məndən Mayanın sevgisi alınmadı. Ümumiyyətlə, məndə nə Leyli ilə alındı, nə başqası ilə. İfələ bir dənə vida mahnı oxuyacam. Bu akşam ölürüm, beni kimse tutamaz. Sen beni Qumru. Hə? Abbas niyə ağlaya-ağlaya oxuyur? Eşi, fikir vermə. Yəqin mahnının sözlərini bilmir. Akşin. Mən gedirəm. Bu məktubu bir saatdan sonra verərsən Maya, yaxşı? Yaxşı. Valla, Maya dönən ki, qəbrimin üstə gəlməz. Yox, nə özünü öldürmə, yaxşı toy tutub bizi vurdu. Nurpə. Maya ilə mənim canımdır. Mən dili palajeniya deyəndə mən samimiyyət dilənəmişim. Çətin məsələ. Niyə axım, niyə? Görəsən bu çamadanın içində nə var ki belə? Orduxan bunu bərk-bərk saxlayır. İyi də gəlmir ya, başına dönüm. İyi də gəlmir ki, görəsən bunun içində nə var? Bu çamadanın dərdi mənim oğlumun dərdini də unutturdu mənə iş. Ağay, sana bəsdir. Heç nə başına dönüm. Çamadanın tozunu silirəm, qadan alım. Ehtiyac yoxdur. Mən bu çamadanın içindəkini açıb göstərsəm, bunun tozunu alan çox olacaq. Sənlik deyil. Eləmi? Hə. Bəsdir, özdə qapının dalından qulaq asma. Bax, məhdəli elə sənin bu toz torpaqlı camadanınla. Görək də, görək. Yerindədirmi? Neçə gündür yağış yağır. Qarmağa da bir şey çeşmir. Görüm,
Qarmağıma nə keçir də bilirəm. Velosiped. Lap yaxşı. Bunu da verim uşaqlar oynasınlar. Fəridə! Ay Fəridə! Oy Fəridə! Hə, baba. Ya bura görüm ha baba. Ala bu velosipedi ged orada çamranla sürərsən. Amba qətiyyən çölə çıxmayın ha. Elə evin içində sürüm. Çox sağ ol, baba. Get. Ehtiyatlı ol. Fəridə! Amba həyatda sürdüyünüzü görsəm, velosipedi əlinizdən alıb alt qonşunun şahına verəcəm ha. Get. Neydə, belim üzülmüşdü. Aman ağır. İşler nətər gedir? Qismət müəllim, xahiş edirəm, ayağınızı aşağı salın. Başa düşmədim. Buranın müdürü mənəm. Nətər istəyərəm, elə bir oturaram. Qismət müəllim, işçilər sizə baxıb örnək götürür. Siz bir oturandan sonra mən onlara nə deyim? Maya xanım, Bəli. siz özünüz mənə irad tutursunuz. Amma bir dəfəndə olsa talihə zəng eləyib, bir maraqlanmamışsınız ki, onun vəziyyəti necədir? İsmet Bey'im istiyorsunuz ben bu dakika Talih Məlimə zəng vururum, kollektiv adımdan hal-əhval tutum görüm necədir. Heç mənim, sən niyə zəng eləyirsən? Talih müəllim sənin yanında xəstələnibdir. Mayanın yanında xəstələnib, Maya da zəng eləsin, hamının adından hal-əhval soruşsun. Yaxşı. Bir dəqiqə. Alo? Talih müəllim, necəsiz? Özünüz necə istəyirsiniz? Mahir deyiləm, Mayan. Bu niyə adı boy verdi? 100% arzu yanındaydı deyə dedi ki, Mahirdir. Talih, bu da sənə bir mikroinfarkt. Ay gel buraya görüm. Gel buraya görüm. Altın ağamıza uğrayan sensen. Daha elədir. Gel buraya ben sen özüm atasın bir dakika. Gel buraya oğlunun biri oğlu. Gel. Baxın görüm, bu velosipedin səs-küyü çıxmayıb ki. Orduxan dayı, Hacı, bu bizim uşaq velosipedini siz götürməmisiniz? avara, mən axsaqqal adamam, mən uşaq velosipedini neyinirəm? Qonşu rayona gedin. Bir dənə siz buradasınız. Bu velosipedi sizdən başqa kim götürə bilər? Baxarsınız, gedib polisə şikayət edəcəm. Əşiqət kimə şikayət edirsən elə? Şərə düşdüyü. Şikayət edəcək. Bu velosiped mənimdir, mən sürəcəm. Yox, mən sürəcəm.
Axı babam bunu mənə alıb. Mən sürəcəm. Nə olub baba? Nəsə əski salıbsınız yenə? Baba, Fərdə qoymur ki, mən də sürüm. Baba, axı sən mənə almışdın. Bax, belə eləyirsiniz deyə mən sizə heç nə almıram. Utanmısan, bütün tarixli xəstədir, yatır. Verin bura velosipedi, siz sürənmədiniz əvvəl. Aparım altdakı qonşun uşağı. Babam olur, daha dava eləməyəsik. Ona hələn baxarıq, o baxır sizin pavideriyanıza. Görsən, hər şey sənə görə. Sən görə oldu. Sən nədir? Sən. встретил беду в день какой неведомо, в никаком году. Belə qonşuyla nətər yola gedəsən, adamla pişərliyir. Velosipedə görə polisə şikayət eləyir. Ay bacı, sen bir evi yaxşı axtar, bəlkə qonşu velosipedi oğlamayıb, ayıbdır. Polis qardaş, axşam uşaq velosipedi sürdü, gətirdi, qoydu bura. Səhər baxdım, gördüm ki, yoxdur. Şey keçdi. Velosiped bu velosiped deyil. Velosiped buradaymış ki. Abi diqqətlə bax da sən də da. Axırın da olsun bir də yalanla 102-yə zəng elədin. Ay polis qardaş, inanın ki, yox idi. İndi üzə çıxdı. Hə, yaxşı, tutarım sana, gəl yola salacaq, çıxaq gedək. Getdilər. Mənə də Orduxan deyərlər. Bu dəqiqə. Hop. Az qalmışdı. Şərə düşüm ha. İndi aparım velosipedi verim. Uşaqlara bax. Məhlədə də sürsələr var indən belə. Gör kim ilişir bu. Orduxana deyir velosipedi oğrayırsan. Ay Fərdə! Kamran! Gel. Gel. Gelin. Talih müəllim, Ha oğlum. yastığınız yüngül olsun, eşitdim xəstələnibsiz. Ha, bu da sen. Ha, böylece. Evet, ben tam aylanmamış. Et var. Bəli, Talih müəllim. Ne oldu? Heç nə Talih müəllim, heç bir şey olmaz, narahat olmayın, hər şey yaxşıdır. Maşın vurmuşsan, et var. Ruhu Talih müəllim. Siz əsəb zat keçirməyin, stres zat keçirtməyin. Ben siz xəstəsiniz, narahat olmayın, hər şey yaxşıdır. Stres kesilmirəm. Sen bana düzün derim. Maşın vurmuşsan et var. Denen, korkma, stres kesilmirəm. Denen. Yox, Talih müəllim, bir balaca aşıbdır. Bir fazla cümle de. Bir dur. Buraya sürdür. Buraya ben kilometre. Hastadım ben diye kaçırdım sana. Bir baliz aşıp ne kadar aşıp et var. Ha? Ne kadar bir baliz ne kadar olur? Talih müəllim, elə bir ki, bu 130 min verib bu maşını almamısınız siz. Ha o. Ben de bu 130'dan Power'a girdim ki, Ha? diyorum bu 130 min verib aldığımıza değer mi yoksa yok. Ha? Amma değerlenmiş. Değmemiş, yalan mı? Hayır, sağ ol, bunu dəqiqləşdirdik, ev yok, değmemiş. İndi maşını ver, aparaq, qaytaraq ki, değmir. Hanı maşın? Et var, hanı oğlum maşın? Talih müəllim, bu 130'dan Power'a girmedi. Aha. Girəndə, Qalxaq, otururam hələlik otururam. girəndə maşın aşdaxı. Aha. Aşanda mən özümü tulladım. Aha. Tullayanda maşın dığırlandı, getdi. Gedəndə, sonra da mən də durdum maşını axtardım tapmağa. Gördüm, tapa bilmirəm. Bu faran tapdı. Aha. Bunu da ki, narahat olma. Klient tapmışam, 230 manata verirəm. Gedək 2 təkərli velosiped alaq. İşte velosiped. 3 təkər də var, narahat olma. Yani indi mən 130 minlik maşından sənin sayəndə düşürəm 3 təkərli velosiped, elə mi? Ne olur ki, 3 təkərli velosiped dedi. Elə mi? Ha.
Sen balık tutun ha. Gel balığı o tarafta tutup birden. Sağlam. Görəsən Orduxan, bu camadanın içində nə gizlənibdi ki, onu bax belə bərk-bərk saxlayır. Sən dayan. Aha, açdım. Vay. Mən sığınıyırdım, ay bəsdi. Görüm etibarlı adamsan yoksa yok. Sen de sınavdan lazımdır ala çəriyi saxla. Görüm etibarlı adamsan yoksa yok. Gel köməliyim. Git. İndi bəst elə biləcək ki, samadan boşdur. Mən də arxayı Surgutdakı torpaqlıqlar sənətlərini samadanda gəzdirə bilərəm. Mənə də Orduxan deyərlər, abəsdir. Buyurun. Hə, Qismət müəllim, mən gedirəm Talih müəllimin yanına, restoran sizə əmanətdir. Narahat olmayın, arxayın olun. Bir dənə sualım var. Gelsən yanına birdən əli boş getməyin, nəsə bir şey yok. Narahat olmayın, xəstə yanında qədər meyvə alırlar da, narahat olmayın, nə pul tutur ki? Meyvə nədir? Talih qızıl xəstəsidir. Qızıl? Hə, əli boş getmə, ala bunu da, bura bax. O meyvəyə də verdiğin pulu bunun üstüne qoyarsın, yaxşı mı? Yaxşı, narahat. Neyse, mən getdim oldu, sağ olun. Gel. Talih, bu da sana ikinci mikroimpakt bacanağından. Bu akşam ölürüm, beni kimse tutamaz. Sen beni tutamazsın, yıldızlar tutamaz. Gözlerin Mənlik heç nə yoxdur. Bu maya həqqi işsiz ayana. İndi ola bilər biraz xətrimi istəyir filan Behman, amma həqqi mənlik yoxluq heç nə yox. Sən özün mənə şübhələnirsən, belə olmasa xanam. Gör şimdi. Geldim, görüm. Salam başına derim. Hoş gelirsin. Hemşire sen gelirsen başına derim. Şey noskalar var hem onun. Çox sağ olun, necəsiz? Yaxşı, yaxşısınızın görəsin. Sağ ol. Sizə sağlıq yaman ağrıdım. Biraz revmatizman, bir də biraz sancılar var. Keçdi. Qadınları bilirəm ki, meyvədən xoşunuz gəlmir. Mən də sizə bir qızıl üzüyü alıb gətirmişəm. Mən qızıl xəstəsiyəm. Hə, bilirəm. Görməyiniz olur? Ulaşın. Xoşbaxt olun. Xoşbaxt olun ay bala. Arzu Maya mənə Rüzgar tam parmağımın ölçüsünə verir. Əqsim düzlüyünə bax ha. Parmağım. Kim oturdu parmağıma?